Dəyərli dostlar. Və biz Azərbaycanda bu hakimiyyətə qarşı mübarizəmizə başlayanda, dəyərli dostlar, belə şeylərin hamısını nəzərə almalı. Bütün dünya praktikasında olan o nümayişlərdə olan hər şeyi nəzərə almalı. Amma bir şey də var ki, dəhşətli burasıdır ki, biz düşündüyümüzdə daha dəhşətlisini bu hakimiyyət düşünür, dəyərli dostlar. Bu hakimiyyət düşünür. Baxın, mən Cəmil müəllimin bayaqları bir müsahibəsinə baxırdım. Cəmil müəllim deyir ki, Cəmil Həsənli, hörmətli professorumuz deyir, mən xaricdə təhsil alan uşaqların, o tələbələrin təhsil alıb gəlib Azərbaycanda Azərbaycan dövlətinə sahib çıxacağını düşünürdüm ki, gələcəklər yeni-yeni şeylər kəşf edəcəklər, yeni-yeni sistem qurulacaq, yeni dövlət qurulacaq Azərbaycanda, yeni dünya dövlət, dünya ölkələrində, məsələn, dünya universitetlərində, yüksək universitetdə təhsil alan bu insanlarımız gələcəklər Azərbaycana, gəlib nə edəcəklər? Təbii ki, dövlətdə işə düzələcəklər və dövləti yeniləşdirməyə, modernləşdirməyə çalışacaqlar. Amma mən də düşünmürdüm ki, bu insanlar gələcəklər və smart sistemini, smart rüşvətxorluq sistemini quracaqlar, smart ağıllı şəkildə bu sistemi elə quracaqlar ki, daha ora barmaq girə bilməsin. Yəni, başqa insanların buna, məsələn, elə sosial təminatla bağlı olan bu məsələ həmən şeydir, dostlar. Düşünürlər, neyiniyək? Məsələn, mən kiçik bir oğlum var mənim, 12 yaşında, 13 yaşında. Bu bilgisayarla bağlı hər hansı bir məsələni və yaxud da telefonda bir şeyi əldə eləmək istəyəndə dostlar, o dəqiqə deyirəm ona, məsələn, mən onu fikirləşirəm, yaşlı adamam da, məsələn, 65 yaşım var, 64 yaşım var, fikirləşirəm ki, bunu nə eləmək olar? Ona deyən kimi, o dəqiqə reaksiya verir deyə bunu belə eləmək olar. Yəni, beyin, şuur uşaqlarda, gənclərdə çox yüksəkdir. Bizim Azərbaycandan gedib xaricdə oxuyan bu tələbələr də gedib, o öyrəşiblər hər şey. Amma elə ki, onlara bu rüşvətxor sistemin nümayəndələri deyirlər, bunu necə eləmək olar? O dəqiqə onu tapırlar, deyirlər, bunu belə eləmək olar. Yəni, bu rüşvətxorlardan daha belə ağıllı rüşvətxorlara çeviriblər bu xaricdə təhsil alan bu hökuməti göndərdikləri insanlar. Bir vaxtlar deyirlər ki, bizim Azərbaycandan, deməli, Azərbaycan Universitetində oxuyanlar kasıb-küsur uşaqlardır. Xarici ölkələrdə oxuyanlar isə varlıların uşaqları, bu rüşvətxorların uşaqları olacaq, pul qoyurlar, oxudurlar və onları da sabah gətirib vəzifələrə qoyacaqlar. Və o zaman onların gəlir vəzifələ qoyduqları adamlar ölkəni başqa cür talamağa, başqa cür sökməyə, başqa cür məhv eləməyə çalışacaqlar və bu gəlib çatıb, dəyərli dostlar. Bizim bu sistemdən qurtarmağımızın yollarını biz bütün yolların axtarmalıyıq ki, bax, bu rüşvətxorların balalarından da qutaraq canımızı. Rüşvətxorların balaları hal-hazırda gəlib, indi deyirlər ki, İlham Əliyev gəncləşdirir. Mən o günləri bir nəfərlə söhbət edirəm, deyirəm, bu məsələnə bağlı nə kömək eləmək olur? Deyir, heç nə, heç bir kömək eləmək olur. Çünki hamısını məhkəmələrdə gəncləri gətirib otuzdurublar. Nə bilim, mən icra hakimiyyətlərində gətirib gəncləri otuzdurublar. Gənclər, xaricdə təhsil alanlar da və bunlar da başqa cür alçaqlıq eləyərək insanlara başqa cür zülm eləməklə məşğullar. Yəni, budur məsələ. Gürcüstanda da belə dəyərdir olsa, Gürcüstanda olan bu proseslərdən bu əxlaqsız işlərdən ki, hökumət oradakılara qarşı edir və yaxud da ki, dünyanın başqa yerə, məsələn, Çexiyədə, orada, burada, nəmin, haradasa, biz bunları öyrənməliyik və Azərbaycanda eləməliyik ki, Azərbaycan xalqı ayağa duranda bizə qarşı elədiyi namərdlərin qabağında biz dura bilək. Çünki bizim də ağıllı uşaqlarımız var, bizim də xaricdə təhsil alan ağıllı övladlarımız var və onları hazırlamaq lazım, bunların bu alçaqlığına qarşı biz necə durmalıyıq, dəyərli dostlar. Mən çox vaxtın zalim Gürcüstandan danışacaq sizə, ondan sonra bank fırıldaqlarla danışacaq, hansı bank fırıldaqları var, hakimlər hansı oyunlardan çıxırlar, sifariş olmayan da hansı alçaqlar ilə, sifariş olan hansı alçaqlar ilə. Vaxtımız çatsa bunlar hamısını danışacaq. İndi isə